Amerikada dünəndən bəri bir dənə söhbət var ki, USAID qərarların verilməsini dayandırdı. Amma bu nə deməkdir və yaxud da arxasında nə dayanır, gəlin sizə izah edeyim ki, hər kəs TikTokda, Instagramda, sosial şəbəkələrdə danışır ki, bəs USAID green kartların verilməsini dayandırdı və yaxud da qərarların verilməsini dayandırdı. Allahın immigrantı 2 National Guard əskərini öldürür. Bundan sonra isə Amerikada immigrantlara qarşı qərarlar bir balaca sərtləşir. Bildiyiniz kimi, Amerika ölkəsinə viza ilə gələn şəxslər USAID-dən görüş təyin edirlər, sığınmalarını ilk öncə orada təsdiq edirlər. Əgər orada təsdiq almasaydılar, daha sonra məhkəmə yolu ilə green card və yaxud da sığınmalarını təmin eləyə bilirlər. İndi məsələ necə oldu? Bundan sonra USAID növbəti qərara qədər qərar verməyəcək ki, sığınacaqlıq alsın və yaxud da almasın. Qərar kimlərə təsir eləyir? Hər hansı bir viza ilə gəlib sığınma tələb edən şəxslərə. Hər kəsi maraqlandıran bir dənə sual var ki, qardaş, Meksikadan gəlmişəm və yaxud da sərhədi qanuni və yaxud da qanunsuz keçmişəm, mənim məhkəməm var, mənə təsiri varmı? Xeyr, təsiri yoxdur. Əgər məhkəmə varsa, məhkəməviz olacaq. Vaxtı dəyişdirilə bilərmi? Əlbəttə dəyişdirilə bilər. Bu qərar çıxmadan da əvvəl dəyişdirilirdi və yaxud da ləğv olurdu, müddət görünmürdü. Sırf bu qərara görə təsiri olmayacaq. Bu qərar ancaq USAID ofisərləri ilə görüşü olan şəxslərə şamil olunur. Bu da %90 viza ilə gələnlərə aiddir. Green card qazananların green kartları donduruldu mu? Yox, dondurulmayıb. Mənfi təsir eləyə bilər, bəli, 4 ay, 3 ay gecikmələr ola bilər. Narahat olmayın. Ola bilər mən vəkil deyiləm, amma bacardığım qədər sizə doğru və dürüst xəbərləri ötürməyə çalışıram ki, şovdan və şayələrdən uzaq durasınız. İnanıram ki, bu hakimiyyət Meksikadan gələnlər üçün də bir əngəl yaradacaq. Yəni, onların green cardının sürətləndirilmə prosesinə və yaxud da məhkəmələrinə də bir əl qoymağa çalışacaq. Amma bu qərarı məhkəmə qəbul edəcək yoxsa yox, o da növbəti günlərdə görəcəyik. Özünüzdən müğayət olun.